Erməni revanşistləri və onların mənafelərini işıqlandıran kütləvi informasiya vasitələri indi də Azərbaycanla iqtisadi əlaqələr quran İtaliyanı hədəfə alıblar. Belə ki, Arminian Report-un analitiki Ambasun qələmə aldığı İtalyan sinizmindən dərslər başlıqlı məqalədə yazılır. Qarşımızda İtaliyanın Azərbaycan qazı üçün özünü necə satmasının klasik nümunəsi var. Bu, 2019-cu ilin oktyabrında olub. Amerika Prezidenti Donald Trump İtaliya lideri ilə rəsmi görüşdən sonra keçirdiyi mətbuat konfransında İtaliya Prezidentini Prezident Mozzarella adlandırır. Trumpın İtaliyalı həmkarının adı isə Sergio Mattarella. Düzdür, bəzi internet istifadəçiləri problemi yalnız Trumpın New York aksentindən olduğunu qeyd etdilər. Ancaq bu da hamısı deyil. Amerika Prezidenti çıxışı zamanı bildirib ki, Amerika və İtaliya qədim Romadan bəri müttəfiq olublar və eyni zamanda o, 1492-ci il oktyabrın 13-sində Amerikanı ilk kəşf edən Genuya navigatoru Christopher Columba heyranlığını ifadə etdi. Bütün bunlar indi ikinci dəfə Amerika prezidenti olmağı planlaşdıran bir adamın başına necə sığa bilər, elmi bunu bilmir. Amma Sergio Mattarella'nın ən ciddi qınaqlara layiq olması açıq-aşkar fakt. Çünki o da qondarma arsaqı işğal edən, əslində isə işğaldan azad edən Azərbaycan Prezidenti İlham Əliyevə rəğbətlə açıq şəkildə nümayiş etdirir və bu baxımdan vacib məqamları xatırlatmaq vacibdir. Məsələn, İtaliyanın Osmanlı İmperiyasında erməni soyqırımını tanıyan dünyada ilk dövlətlərdən biri olması. Ona görə də qondarma arsaqda erməni hadisinin dırnaqarası soyqırımını məhz İtaliya tanımalı idi. Təəssüf ki, bu həyata keçirilmədi. Düzünü desə, heç bunun iyi belə gəlmir. Romadan Bakıya təzyiqlərdən əsər alamaq belə yoxdur. Azərbaycan isə əksinə getdikcə fəallaşır. Bu ölkə prezidentinin İtaliyaya növbəti səfəri də buna əyani şübutdur. Azərbaycan və İtaliya istehsal və xidmət sahəsində müştərək mərsələrin yaradılmasını nəzərdə tutan sənədlər imzalayıblar və bu silahları da əhatə edəcək maraqlıdır. Bu suala aydın cavab yoxdur. Bundan əlavə İlham Əliyev Azərbaycanlılara iltifat yağdıran həmin Sergio Mattarella ilə də görüşüb. İtaliya Respublikası Nazirlər Şurasının sədri Giorgia Meloni də belə etdi. O erməniləri qondarma arsaqdan güya qovmuş adama aşağıdan yuxarı həvəslə baxdı. Bəli, qarşımızda İtaliyanın Azərbaycan qazı üçün özünü necə satmasının klasik nümunəsi durur və təkcə onun yox. Artıq 10 Avropa ölkəsi də bunu edib. Bu, sadəcə olaraq artıq bizim heç nə edə bilməyəcəyimiz bir məqamdır. Çünki Ermənistanın öz nefti və qazı yoxdur. Amma baş verənlərdən biz nəticə çıxarmalıyıq. Və burada əsas nəticə çox sadədir. Məyus olmamaq üçün sehirlənməməliyik. Həmişə və hər yerdə dövlətlərin onların hüquqlarının şəxsi mənfəəti demokratiya ideallarından üstün olacaq. Biz isə bu reallığı dərk edərək, hər kəsə eyni cür cavab verməliyik. Əgər Ermənistanın maraqları naminə biz diktaturalarla ittifaqa girməliyiksə, deməli, bunu etməliyik.